Türkiyədə yazın gəlişi ilə əlaqədar Xıdır-Əlləz Bahar Bayramı qeyd edilib. Ankaranın Keçiörən Bələdiyyəsinin təşkil etdiyi şənlikdə Anadolu, Mərkəzi Asiya, Yaxın Şərq və Balkan ölkələrində baharın gəlişini təcəssüm etdirən qədim Xıdır-Əlləz Bayramının ənənələri haqqında məlumat verilib. Türk dövlətləri və bəzi Balkan ölkələrinin qoşulduğu bayram tədbirində Azərbaycan mədəniyyəti də nümayiş olunub. Milli rəqslərimizin təqdimatı böyük maraqla qarşılanıb. Keçiörən Bələdiyyəsinin sədri Məsud Özarslan və digər qonaq Azərbaycan Gürsəsində nəfis tərtibatda çap olunan kitablar, suvenirlər və ləziz milli mətbəx nümunələrimizlə tanış olublar.